teşebbüs olmayacak. Ve böyleliğiyle hürmet kazanmış dünyada, regionda, komşular arasında ve ülkemizi güçlendirmiş ve bizimle hesaplaşmaya başlamışlar. Bizim sözümüze inanırdılar ve inanırlar. Hemşe demişim, sözüm imzam kadar kuvvetlidir. Ona göre bütün bu faktörler öz rolünü oynadı. Ermənistan'ın sahte təqdim ettiği tarihi darmadağın etmişik. Beynəlxalq tədbirlərdə kürəkçək sülh müqabiləsi haqqında kifayət qədər dolğun məlumat vermişik dünya ictimaiyyətində. Hər kəs gördü ki, erməni xalqı Qarabağ bölgəsində sadəcə olaraq son 200 il ərzində yaşayır, köçürülüblər ora. Xocalı həqiqətlərini dünya ictimaiyyətinin diqqətinə çatdırmışıq. Xocalı haqqında son 17 ilə qədər kimsə danışırdı. Sanki belə bir cinayət olmuyor. Sanki bu soyqırım olmuyor. Çünkü Ermənistan bunu örtbastır etməyə çalışırdı. Hətta bu hərbi cinayəti Azərbaycanın üstünə atmaq istəyirdi. Necə ki, vətən müharibəsi dövründə Gəncəni və digər şəhərləri Ermənistan ərazisindən balistik raketlərlə ateşə tutandan sonra deyirdi ki, Azərbaycan bunu özü edib. Belə həyatsız ölkə ola bilərmi? Belə vicdansız adamlar ola bilərmi? Görünür ki, ola bilər. Bu da Ermənistandır. Ona görə Xocalı həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün çox böyük səylər göstərdik. Həm dövlət, həm Heydər Əliyev fondu. Və bugün 13 ölkə Xocalı soyqırımını rəsmən soyqırım kimi tanıyıb. Müharibə haqqında həqiqətləri, dağıdılmış şəhərlər, kətlər haqqında həqiqətləri, halbuki bizim o kətlərə getmək, şəhərlərə getmək imkanımız yox idi. Heç bir beynəlxalq təşkilat ora getmirdi. UNESCO hansı ki bugün bizə irad tutmağa çalışır ki, biz güya erməni dini abidələrini burada qoruya bilməyəcək. Halbuki bu yalandır. Bütün dinlərin abidələri Azərbaycanda qorunur. Bir dəfə gedib o torpaqlara, bir dəfə Şuşa məscidində olub, Zəngilanda dağıdılmış məsciddə olub, Ağdam məscidində olub, harada ki, ermənilər donuz inək saxlayırdı. İndi bizə irad tuturlar. Heç kimi buraxmırdı Ermənistan oralara. Heç kimi. Hətta Minsk qrupuna sədrlik edən ölkələrin səfirlərini buraxmırdı. Güclə, bəla ilə iki dəfə biz nail olduq ki, Minsk qrupu fakt araşdırıcı missiya göndərsin işğal edilmiş torpaqlara. Sonuncu missiya 10 il bundan əvvəl getmişdi. Hər il mən bunlara deyirdim ki, niyə getmirsiniz? Gedin ora, baxın, qanunsuz məskunlaşma gedir. Bizim bütün şəhərlərimiz, kətlərimiz dağıdılır. Kətlərimizin, şəhərlərimizin adları dəyişdirilir. Tarixi abidələrimiz dağıdılır, yaxud da ki, erməniləşdirilir. Getmirdilər. Ermənistan buraxmır. Ermənistan kimdir ki, buraxmasın? Ona görə bu, bütün bu işləri görərkən biz qələbə günümüzü yaxınlaşdırırdıq. Və əgər mənim çoxsaylı əvvəlki çıxışlarıma nəzər yetirsəniz, görərsiniz ki, mən demişdim ki, hər gün hər birimiz bu müqəddəs anı öz əməyimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırdıq və bu müqəddəs qələbə anı gəldi. Müharibənin qaçılmaz olması ilə bağlı artıq neçə ildir ki, müxtəlif region işləri ilə məşğul olan ekspertlər öz fikirlərini ifadə edirlər. Eyni zamanda bütün bu illər ərzində bir, necə deyərlər, tezis üstünlük təşkil edirdi bizə ünvanlanan sifarişlər arasındakı müharibənin hərbi həlli yoxdur. Kimsə bunu ortalığa atıb, mən təxminən bilirəm ki, və bütün başqa təşkilatlar, bu işə aidiyyəti olan, olmayan,
Bölge mesela